Interstellar, yani Uluslararası Arası filmi, Christopher Nolan'ın rejissörü olduğu Matthew McConaughey, Anne Hathaway ve Michael Caine'in başrolde oynadığı 2014-cü il istehsalı elmi fantastik filmdir. Bəşəriyyət tam yox olma təhlükəsi ilə üzləşənə qədər NASA alimlərdən, mühəndislərdən və pilotlardan ibarət heyətin köməyi ilə ulduzlararası səyahət eləyərək yeni həyat əlamətli planetlərin axtarışına başlayır. Filmin əvvəlində bəşəriyyətin demək olar ki, indikindən bir neçə il sonraki halı təsvir olunur. Planetimiz artıq insanlar üçün lazım olan həyat şərtlərini təmin eləyə bilmir. Ciddi bir qida çatışmazlığı yaşanır. Hətta fermerliyi dünyanın ən çox ehtiyac duyulan peşəsi olur. Film məhz belə bir mühitdə, yəni ən əsas ehtiyacımız olan sağlam qidanı rahat əldə etməyin hər şey demək olduğu bir dünyada çəkilir. Lakin bütün dünyanın qida probleminə yönəldiyi bir vaxtda, kosmik araşdırmalar yerdəki insanlar üçün lazımsız hesab edilirdi. Elə məhz belə bir mühitdə NASA digər planetlərdə həyat axtarışı üçün kosmosa uçuş gerçəkləşdirir. Əgər həyat üçün uyğun planetlər tapılsa, oralarda koloniyalar qurulacaq və həyatın təməlləri atılacaqdır. Videoya keçməzdən öncə nəzərinizə çatdıraq ki, bu tipli videoların daha çox hazırlanmasını istəyirsinizsə, kanalımıza abunə olmağı və mövzular haqqında fikir bildirməyi unutmayın. Film əsasən iki açar sözün ətrafında formalaşıb. Cazibə qanunu və sevgi. Bu iki söz bir-birinə ilk baxışdan tamamilə ziddir. Lakin Uluslararası filmi bu iki sözü öz məntiq torunun içində peşəkarlıqla bir yerə gətirir. Bəzilər düşünür ki, bu iki anlayışın harmoniyasını izləyiciyə mükəmməl formada çatdırması Nolanın ən böyük uğurudur. Gəlin əvvəlcə cazibə sözünü anlamağa çalışaq. Cooper qızının otağında baş verən anomaliyanın əslində cazibə qüvvəsi ilə əlaqəli olduğunu kəşf edir. Daha sonra otağın döşəməsində gördüyümüz və qumlardan ibarət ikili kodların koordinatlar olduğunu başa düşür. Bununla da NASA-nın gizli araşdırma bazasının yerini kəşf edir. NASA-nın gizli bazasında gedən bir söhbətdə cazibə qüvvəsindəki bu anomaliyanın əslində 50 il əvvəl başladığını öyrənirik. Professor Brent isə düz 40 ildir ki, bu cazibə anomaliyasını anlamağa imkan verən formullar üzərində çalışır. Professorun nəzəriyyəsinə görə cazibə qüvvəsi nəzarət altına alına bilər. Təbii ki, əgər cazibə qüvvəsinə nəzarət etməyə nail olsalar, yerdə yaşayan insanları başqa bir planetdə daşımaq mümkün olacaqdır. Lakin professorun hər kəsinə, hətta öz qızı ilə də bölüşmədiyi sirri var idi. Professor yuxarıda danışılan formulların həllinə nail olmuşdu. Lakin bunu heç kimə deməmişdi. Çünki əldə etdiyi nəticə kvant mexanikası və nisbilik nəzəriyyəsi ilə uyuşmadığı üçün heç bir şey yaramırdı. Müsbət nəticədən o halda söhbət gedə bilərdi ki, qara dəliyin içərisində baş verənlərə dair məlumatlar mövcud olsun. Lakin bəşər övladının sahib olduğu texnologiya ilə bu çox da mümkün deyildi. Məsələ bu səbəbdən də öz qızı da daxil olmaqla hər kəsə bu barədə yalan demiş və kosmosa göndərdiyi şəxslərin geri qayıda bilməyəcəyini və onların kosmosa koloniya qurmaq üçün getdiklərini hər kəsdən gizlətmişdi. Yəni onun B planı əslində A planı idi. A planı isə həqiqətdə heç vaxt mövcud deyildi. Lakin göndərilən kosmonavtlar planlara daxil olmasa belə, qara dəliyə yaxınlaşmaq məcburiyyətində qaldılar. Bu onlar üçün çox böyük fürsət idi. Filmdə gördüyümüz məşhur robot qara dəlikdən kvant məlumatlarını toplayacaqdı. Əgər bu məlumatları yerə ötürməyə nail olsaydı, insanların xilas olması, yəni yeni dünyaları köçməsi mümkün olacaqdı. Cooper qara dəlikdən keçdikdən sonra özünü əslində 5 ölçülü, amma onun təsəvvürünə görə kim olduğunu bilmədiyi varlıqlar tərəfindən yaradılmış 3 ölçülü sahədə tapır. Onun mövcud olduğu bu məkanda zaman artıq fiziki ölçülərə sahib mücərrəd anlayış idi. Olduğu mühitdə fəza zaman cazibə qüvvəsi sayəsində bükülmüşdü. Elə bu arada robotun kvant məlumatlarını mənimsədiyini görürük. Robotun əldə etdiyi bu məlumatlar hansısa bir formada yerdəki insanlara çatdırılmalı idi. Lakin məlumat siqnalının zamanı və olduqları mühitin ölçülərini aşmaq imkanı yox idi. Bu arada Cooper qravitasiyanın bir xüsusiyyətini xatırlayır. Cazibə qüvvəsi ölçü və zamanların arasından keçə bilir. Cooper cazibə qüvvəsinin bu xüsusiyyətindən istifadə eləyərək qızı ilə əlaqə qurmağa nail olur. Əvvəldən bəri qızını ruh adlandırdığı və kitabların yerə düşməsinə səbəb olan şəxs əslində Cooperin özü idi. Bu arada Cooperin keçmişdə özünün kosmosa getməyinə mane olmaq səyləri heç bir nəticə vermədi. Əgər öz səyahətinə mane ola bilsəydi, paradoks meydana çıxacaqdı. Çünki Cooper keçmişdə kosmik səyahətə çıxmasaydı, hal-hazırda burada bu 5 ölçülü müstəvidə ola bilməzdi. Elə bu səbəblə də Cooper keçmişi dəyişdirə bilmədi. Onsuz da əksi mümkün deyildi. Dediyimiz kimi, əgər bu baş versəydi, onda özünün də yox olması vacib idi. Analizin əvvəlində demişdik ki, film əsasən iki söz üzərində qurulub. Cazibə qüvvəsindən danışdıq. Bəs filmdə sevgi necə təsvir olunur?
Kosmik səyahət zamanı kosmonavtlar arasında iki ehtimal olunan planetdən hansına gedəcəkləri barədə fikir ayrılığı yaşanır. Bu planetlərdən birində Brent'in sevdiği şəxs ola bilərdi. Brent filmdə sevgi haqqında bu cür deyir. Sevgi bizim kəşf elədiyimiz bir məfhum deyil. O çox güclüdür və ölçülmür. Bütün bunların bir mənası olmalıdır. Ölmüş insanları belə sevirik deyə, bəlkə də sevgi bizim düşünə bilmədiyimiz bir üst ölçünün ispatıdır. Sevgi şüurlu olaraq zaman və ölçünün sərhədlərini aşan tək şeydir. Bu cümlələr sizə nəyi xatırlatdı? Yəqin ki, cazibə qüvvəsini. Bəli, sevgi və cazibə qüvvəsi zaman məkanını aşan yeganə ünsürlərdir. Cooper bu arada dünyanı xilas eləmək üçün seçilən şəxsin əslində onun qızı olduğunu, özünün isə bu missiyada körpü rolunu oynadığını anlayır. Beş ölçülü məkandakı insanlar və ya varlıqlar bütün səylərə baxmayaraq üç ölçülü dünya ilə əlaqə qura bilmir. Bu əlaqəni təmin edən şəxs isə Cooper'dan başqası ola bilməzdi. Çünki qızı ilə arasında çox güclü bir sevgi var idi. Cooper məhz bu sevgi sayəsində cazibə qüvvəsinin kömək ilə ölçülər arası əlaqəni yarada bilmişdi. Onun qol saatından istifadə edərək göndərdiyi kvant məlumatları sayəsində Saturnun orbitinə mükəmməl bir baza inşa olunmuş və insanlar bu bazaya köçürülmüşdü. Bir daha qeyd eləyək ki, Cooper qara dəliyə aparan fizika qanunları olsa da, onun qızı ilə əlaqə qurmasını təmin edən şey aralarındakı sevgi idi. Əslində fikir verirsinizsə, filmdə sevginin gücü fantastik görünsə də, mükəmməl bir şəkildə izah olunub. Qızı atasını, atası da qızını görə bilmir. Amma aralarındakı sevgi bitmir və dünyanı xilas eləyən məhz bu sevgi olur. Xanım Brent isə illərdir görmədiyi və aşıq olduğu insan üçün planetlər arası səyahətlər eləyir. Nəticədə ayaq basdığı planetə koloniya qurmağa nail olur. Bəs filmdə sözü gedən üstün varlıqlar kim idi? Filmin bir neçə episodunda insan irqinə yardım eləyən varlıqlardan söhbət gedir. Məsələn, soxulcan dəliklərinin belə bu varlıqlar tərəfindən açıldığı düşünülür. Professor Brent Cooper'in məhz bu varlıqlar tərəfindən seçildiyini deyir. Çünki Cooper bir andaca çox gizli bir bazanın yerini tapmışdı. Lakin unutmamaq lazımdır ki, gizli bazanın yerini Cooper'ə deyən şəxs elə onun beş ölçülü məkandakı kopyasıydı. Bəs bu şəxs həqiqətən də Cooper idimi? Xanım Brent kosmik səyahət zamanı sözü gedən varlıqlardan biri ilə salamlaşdığını düşünür. Lakin əlini sıxdığı şəxs olduğu məkanda zamanı bükə bilən Cooper'dən başqası deyildi. Bu anda bayaqki sualı yenidən təkrarlayaq. Filmdə işlədilən onlar sözü Cooper mi ifadə edirdi? Yox, onlar Cooper deyildi. Kosmonavt Brent və atası Professor Brent əllərindəki məlumatları tətbiq eləyərək nəticə aldıqlarını düşünürdü. Amma yanılırdılar. Gerçək onlar 5-ci ölçüyə çatacaq qədər təkamül keçirmiş və ya inkişaf etmiş digər insanlar idi. Elə bu an filmin çoxumuz üçün qaranlıq qalan sualı meydana çıxır. Üst ölçüdə mövcud olan bu insanlar niyə dünyanın xilas olunması üçün bu qədər səy göstərirdi? Bunun səbəbi gələcəkdə yaşayacaqları hansı problem idi mi? Cavab filmdə verilməsə də, filmi izləyənlər tərəfindən çox fərqli izahlar ortaya atılıb. Bunlardan ən tutarlısısa belədir. Qarşıdakı illərdə Saturnun orbitində yaşayan insanları xilas eləyən şəxs qara dəliyin məlumatlarını onları göndərməyə nail olan Cooper idi. Əgər Cooper bu məlumatları ötürə bilməsəydi, yerdəki insanlar öləcək və yer xaricinə çıxa bilməyəcəkdilər. Bu insanlar Cooper'dən keçmişi dəyişdirməsini istəmədilər. Əgər Cooper keçmişi dəyişdirsəydi, yəni kosmik səyahətə çıxmasına mane olsaydı, onsuz da o an orada ola bilməzdi. Keçmişi dəyişdirə bilmədi, çünki keçmiş çoxdan yaşanmışdı. Lakin dünyanı xilas eləyə bildi, çünki dünya hələ də yox olmamışdı. Cooper və qızı fərqli məkanlarda olsalar da, eyni vaxtda yaşadıqları hadisələr hər ikisi üçün də indiki zaman idi. Hadisələrin hamısı bir-biri ilə əlaqəlidir. Başqa sözlə, gələcəkdəki insanların mövcud ola bilməsi Cooper'in o an orada olması ilə mümkün oldu. Gələcəkdəki insanlar Saturn'a yerləşən insanların gələcəyidir. Gələcəkdəki insanlar mövcudluqlarını qoruya bilmək üçün Cooper'dən bunu etməsini istədi. Bəs yaxşı, Cooper hələ dünyanı xilas eləmədən gələcəkdəki insanlar necə mövcud ola bilərdi? Elə bu, məhz filmin bu yeri paradoksdur. Bu suala cavab tapa bilmərik, çünki filmdəki kimi bir ssenaridə bu sualın cavabı yoxdur. Nəticə etibarı ilə nə Cooper'in 5-ci ölçüyə çatması, nə də qızının cazibə qüvvəsini idarə edəcək formulu tapması uğursuzluqla nəticələnə bilməzdi. Çünki gələcəkdəki insanların mövcudluğu bundan asılıydı. Əgər onlar mövcud olurlarsa, bu missiya onsuz da uğurla nəticələnməyə məcbur idi.